Rusiya Moskvadan başqa heç bir platformaları qəbul etmir və indi etmək niyyətində deyil. O ki qaldı Kiyevdə keçiriləcək görüşlər. Rusiya ilə Moldova arasında qarşı durma bəllidir. Moldova Rusiya qoşunlarının ölkəsindən çıxarılması və eyni zamanda sanksiyalar birbaşa qatılır. Bütün bunları da nəzərə alsaq, Moskvanın bu hadisəyə reaksiyası nə olacaq? Hansı təxribatları əl ata bilər? Yəqin ki Azərbaycan və Ermənistan da bütün bunları bilir. Rusiya həmişə belədir. Brüsseldə bir dinamika olanda çox dərin narahatlıq keçirirlər. Ona cevap olarak Moskvada liderlerin görüşünü təşkil edirlər. Çalışırlar ki, hansısa üç tərəfli bəyanat yenidən səsləndirilsin və yaxud da imzalansın. Və üç tərəfli format, yəni Moskvanın mediatorluğu ilə həyata keçirilmiş üç tərəfli format həmişə mərkəzi mövqədə göstərsin. Bu formal bir yanaşma tərzidir və Rusiyanın eksklüzivliyi artıq aradan çıxır. Delimitasiya və demarkasiya sayəsində hələ də eksklüziflərini qorumağa çalışırlar. Çünki əllərində resurs var. Resurs da nədən ibarətdir? Orada bilirsiniz ki, iki tərəfli komissiya yaradılıb, Rusiya konsultasiyasını nəzərdə tutur. Amma adından göründüyü kimi bu konsultasiyada ehtiyac olmaya da bilər. Bir də onların əlində olan əsas resurs odur ki, biz sovet xəritələrindən istifadə etməliyik. Amma sovet xəritəsindən istifadə etmək odur ki, Rusiya həmin xəritələri bizə təqdim etməlidir. Bizim o xəritələri onun çıxışımıza sağlamlaşdırmalıdır. Bu yenə də bir texniki roldur. Yəni qərar qəbul etmə funksiyasına malik deyirlər. Bu iki tərəfli bir prosesdir. Zəngəzur məsələsində onların əlində daha böyük resursu var. Çünki orada məsələ böyük ölçüdə üç tərəflidir. Çünki Rusiyanın nəzarət elementi var 9-cu maddə üç tərəfli bəyanata görə. Rusiya burada bir növ iştirakçıdır. Nəinki vasitəçi. Çünki özünün də orada maraqları var. Çünki özünə, orada özü üçün nəzarət istəyir. Kişinyevdəki olan görüş, təkrar edirəm, Brüssel formatı deyil və orada imzalanacaq hər hansı bir sənəd önəmli ola bilər, amma hər halda çərçivə sənədini mən gözləmirəm. Amma Rusiya artıq, belə deyək də, o spoiler fəaliyyət növü ki var, hansını ki onlar Soçi'da göstərməyə çalışdılar. Yenidən bax bu iş, rıçağı işə salmaqda daha böyük çətinliklə üzləşəcəklər. Çünki Soçi'da siz xatırlayırsınız onlar nə etdilər? Biz Praqada çox mühüm razılıq əldə etmişdik. Onlar Soçi'dən əvvəl Valdaya görüşündə Vladimir Putin Ermənistana üzünü tutaraq dedi ki, siz nədir? Siz ərazi bütövlüyünü tanıyırsınız Azərbaycanı, bu Qarabağ üzərində də Azərbaycanın ərazi bütövlüyünün tanınmasıdır. Qarabağın xüsusi spesifikası nəzərdən keçirilmir. Biz düşünmürük ki, bu sizin üçün ən optimal yoldur. Qarabağın tarihi gələcək qeyri-müəyyən bir tarixdə həll olunmalıdır. Biz Rusiyanın mahiyyətini onda gördük. Amma indi 25 mayda eyni şey edə bilmədilər. Bunun səbəblərindən biri, əsas səbəb odur ki, Azərbaycan artıq vəziyyəti çox dəyişmişdi. Və Nikol Paşinyan da çox maraqlıdır ki, həmin görüşdən qabaq mətbuat konferansı keçirdi. Demək olar ki, bütün körpüləri yandırdı. Yəni, Moskvaya gedəndə bildirdi ki, mən Azərbaycan ərazi bütövlüyünü tanıyıram. Artıq bu siyasi mənəvi öhdəlikdən geri çəkilmək üçün mənim imkanım və məkanım yoxdur.